bir hasta olur, o hasta, o şehre tacili yardım gelmesi, problemimiz oldu. Yollar pis günlerdir, gidiş geliş, vabşey yok da. Benim adam talasırsam, avtobusa miyim ben, maşınlar vabşey, poştu, şehrin centrinde taksiler vabşey gelin, gelmirler. Gelin havzavanın adını kesin, keçken kimi getirir, 6 kilometre o girdiğinde, sofuzda soğuluyor, doğru şey gelmir. Deyir ki, bu barbat vaziyyətdir, necə gəlib çıxaya gedəcək? Bizdə vəziyyət qoca var ki, xəstə var, qoca var ki, qadın var, gəlin var. Bakı işə gedəmir, biz də özümüzdə elə işləyirik, hükumət işində işləyirik, gedib gələ bilmirik. Yollarla bağlı mı özüm xəstəyəm? Təcili yardım gələndə gec gəlir, deyir yollar xarabalıqdır. Uşaqlar da məktəbə gedə bilmir, yollar xarabalıq, çəkmənə gedir məktəbə. Yollar çox palçıqdır. Yani indi yay vaxtında olduğuna göre de görürsün, xayr nelerde hamısı, dərə təpədi. Mənim 9 dana navam var. Məktəbə gedəndə uşaqlar bu paltıqla gedə bilmirlər. Yağışda, yayda da tozda gedə bilmirlər. Yağış ağında sel gəlir, girir, yolları hamı basır dizə qədər. Uşaq necə getsin ona məktəbə? Ya maşın necə getsin? Gedə bilməzsin qardaşım, mənim qardaşım. Zülümdür. Hər haftada 5 dəfə, 4 dəfə maşın periodu əzilir. Düzəltə bilmirik. 5-dən 6 dənə maşın marşrut işləyir yaxdığımız. İndi bir dənə gücdən gəlir. 5-10 gündən sonra yağışlar başladı, uşaqları məktəbə aparmaq olmuyor. Bir dənə yağınıza alınamış olanda pajarını gələ bilmir. Evdə xəstə var, öbürsü var. Yox, pis yoldur. Xaraba gündədir, bir dənə maşın gəlmir. Poçtu götürüb, aparla, qoyurlar şəhərdə. Biz ne eləyək? Hara müraciət eləyirik, deyir ki, sizin burada maladiyə var, obisi var, onlar gəlsinlər, şeylə eləyək. Bizə heç nə, bizə əlində heç nə gəlmir. Bu yollarda yəni qış vaxtı nə kimi? Qış vaxtında pis olur burada. Nə kimi pis olur? Nə kimi şaxta olur, dolur, yağış olur, paça olur, çəkə bilmirik. Uşaqlar gələ bilmirik məktəbə, necə olar, bunun axırı necə olar? Məlumat üçün bildirim ki, kəndlərarası avtomobil yollarının yenidən qurulması regionların sosial-iqtisadi inkişafı dövlət proqramı çərçivəsində öz həllini tapır və bu proqram çərçivəsində qeyd etdiyiniz Lənkəran rayonu Girdəni, Havzava, Verabul, Qarağacılı avtomobil yolunun yenidən qurulmasına nəzərdə tutulub və bununla bağlı maliyyə vəsaiti ayrılan kimi həmin yolların da yenidən qurulması işlərinə start veriləcək. Sürücü bilmir necə? Madaniyyat abadlıq olmalıdır, çox güzel. Yol olsa çok yaxşı olar, çok güzel olar. Gündə 3 dəfə çıxmasa. Heç bir günah yoxdur, gələ bilmir kəndə, çıxa bilmir.